Bugün diplomatik xidmət orqanları rəhbərlərinin 8-ci müşavirəsi öz işinə başlayıb. Müşavirədə açılış nitqi ilə Xarici İşlər Naziri Ceyhun Bayramov və Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev çıxış ediblər. Çıxışlarda Azərbaycan-Ermənistan normalaşma prosesi və sülh gündəliyi, müasir dövrün çağırışları fonunda ölkəmizin xarici siyasət prioritetləri, mövcud çağırışlarının qarşısının alınması istiqamətində atılan mühüm addımlardan danışılıb. Müşavirə regional üzrə paralel panel müzakirələri, habelə enerji və iqtisadi diplomatiya, maliyyə, kadrlar, konsulluq, hüquq, beynəlxalq hüquq, təşkilat, nəzarət və xidmətlərin təşkili məsələlərinə dair sessiyalarla davam etdirilib. 3 günlük müşavirə çərçivəsində diplomatlarımızın Ağdam şəhərinə səfəri də planlaşdırılıb.